Ağ rəngli Volkswagen markalı 90 RP760 dövlət nişanlı avtomobili idarə edən 1996-cı il təvəllüdlü Bakı şəhəri Səbail rayon sakini Nihat Arifoğlu Sadiqov Mirzağa Əliyev küçəsində piyadaların hərəkətinə yol vermədiyi üçün ona yol polisi tərəfindən saxlama işarəsi verilib. Bunu Bakı şəhər dövlət yol polis idarəsinin şöbə rəisi polis polkovniki Vaqif Əsədov Axundov adına parkın yaxınlığında yol patrol xidməti əməkdaşları ilə sürücü arasında baş vermiş insidentlə bağlı məlumat verərkən deyib. O bildirib ki, sürücü nəqliyyat vasitəsini saxlayan zaman yol polisi sənədlərin təqdim edilməsini istəyib. Həmin şəxs isə sənədləri təqdim etmək adı ilə nəqliyyat vasitəsinə əyləşib və yüksək sürətlə hərəkətini davam etdirib. Yol boyu hərəkət edərkən işıqforun qırmızı işığında hərəkətini davam etdirib. Digər hərəkət iştirakçılarına təhlükəli vəziyyət yaradıb. Eləcə də Səmədruğun Neftçilər prospekti boyunca kəsişmədən Azneft dairəsinə qədər əks istiqamətli yol zolağına çıxmaqla hərəkətini davam etdirib. Həmin ərazidə polisin saxlama işarəsinin əhəmiyyət verməyib. Beləliklə, sürücünün Axundov adına parkın yaxınlığında süni sıxlıq yaradılaraq əməkdaşlar tərəfindən saxlanmasına müvəffəq olunub. Vaqif Əsədov qeyd edib ki, sənədlərin yoxlanması zamanı etibarnamənin olmamasına görə sürücünün belə hərəkət etdiyi ortaya çıxıb, piyadalara yol verməyən, etibarnaməsiz nəqliyyat vasitəsini idarə edən, işıqforun qırmızı işığında hərəkət edən, əks istiqamətli yol zolağına daxil olan, polisin saxlama işarəsinə əhəmiyyət verməyərək hərəkət edən sürücü barəsində toplanılan sənədlər hazırda Səbail rayon polis bölməsinə təqdim olunub. Sürücü barəsində tərtib edilən sənədlər məhkəməyə göndəriləcək.